Prezident İlham Əliyev bu gün Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toybokları qəbul edib. Toyoqlar Avropa İttifaqı Şurasının prezidenti Şarl Elmishelin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Şarl Elmishelə çatdırmağı xahiş etdi. Görüşdə Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması, sülh sazişinin imzalanması, kommunikasiyaların açılması, Azərbaycanın üzləşdiyi mina problemi, I Qarabağ müharibəsi zamanı itkin düşmüş soydaşlarımızla bağlı məsələlər ətrafında geniş fikir mübadiləsi aparıldı. Dövlətimizin başçısı Bruseldə keçirilmiş görüşlərin nəticəsi olaraq əldə olunan razılaşmaların həyata keçirilməsinin və 2020-ci il 10 noyabr tarixli üçtərəfli bəyanata əsasən Ermənistanın üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsinin vacibliyini vurğuladı.